Sumqayıt şəhər polis idarəsi dövlət yol polis şöbəsinin əməkdaşları qanunsuz olaraq taksi fəaliyyəti ilə eyni zamanda Bakı-Sumqayıt istiqamətində sərnişin daşıyan mikroavtobuslara qarşı reyd keçirib. Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, hələ də bəzi sürücülər qanunsuz əməllərindən əl çəkmir. Hanı sənin taksi fəaliyyətinə bağlı? Bir də sənəd təqdim elə də mənə. Bax, qanunsuz sərnişinə mindirirsən nəqliyyat vasitəsindən, heç bir təhlükəsizlik təmin olunmur. Ne edirsiniz ki qanunsuz? Gündəlik sizə tədbir görülür burada. Bax, mən birinci gündür gəldim. Elə birinci gündür gəldim burada dayandınız elə. Birinci gündür. Yox, mən burada işləmişəm. Burada birinci gündür, bir ildir. Aydın, tədbirini görün. Qanunsuz sərnişin daşımaya görə protokolunu tərtib edin. Aydındır. Sürücüyə də axınca bir də xəbərdarlıq olunsun. Taksi fəaliyyəti ilə məşğul olan sürücülərlə hüquq və vəzifələri, eləcə də ümumi qanunvericiliyin tələbləri ilə bağlı izahat işləri aparılıb. Yoxlanış zamanı bəzi sürücülərin idarə etdiyi avtomobilin texniki cəhətdən nasaz olduğu, təhlükə yaratdığı, eyni zamanda heç bir dezinfeksiya tədbiri həyata keçirmədiyi də məlum olub. Bəlkə bu gün sən səhhətin imkan vermir ki, sən yola çıxasan? 91-91. Bəlkə müayinəsi nədən ötürüdür? Bəlkə sən avtobusun axırı zəbə nə vaxt dezinfeksiya olunub? Digər müvafiq sənədlər olmadan taksi fəaliyyəti göstərən şəxslərə də rast gəlinib. Sürücülər barəsində aidiyyat üzrə tədbirlər görülüb. Qanunsuz sərnişin daşıyan avtobuslardan sərnişinlər avtovağzala aparılaraq Bakıya yola salınıb. Bildirək ki, bu kimi reydlər mütəmadi olaraq davam etdiriləcək.